Fevralın 1-dən etibarən ölkə ərazisində ictimai yaşayış obyektləri, eləcə də restoran, kafe və çayevləri və bu kimi digər məkanlarda müştərilərə saat 06:00-dan 00:00-a dek yerində xidmətlər bərpa olunacaq. Bu məqsədlə ölkədə fəaliyyət göstərən ictimai yaşayış obyektlərində son hazırlıq işləri görülür. Bu müddət ərzində yerli icra hakimiyyəti orqanlarının nümayəndələri, ərazi üzrə 19-cu polis bölməsinin əməkdaşları Qida təhlükəsizliyi nazirinin əməkdaşları gəlib, bizim işçilərimizdən, mütəmadil olaraq məlumatlarını söhbətlər aparmışdılar. Biz dövlətimizin yanındayıq və buna görə də biz özümüzü, işçilərimizi, müştərilərimizi qorumaqla, biz bu koronavirus xəstəliyinə qarşı olacaq vasaitin Mücəffər Ali başkomandan, cənab prezident İlham Əliyevin rəhbərliyi altında rəşadətli ordumuz tərəfindən işğaldan azad olunmuş Qarabağ torpaqlarına sərf olunması daha yaxşı olar. Biz bütün bunları nəzərə alaraq özümüz özümüzü qormalıyıq, işçilərimizi qormalıyıq və müştərilərimizi qormalıyıq. Buna görə də biz ara məsafəsini qorumaqla, dövlətin qoyduğu qanunlara riayət etməklə, dezinfeksiya vasitələrini gətirməklə çalışırıq ki, dövlətimizin bizə göstərdiyi qanunlara əməl edək və ölkəmizi, vətəndaşlarımızı bu koronavirus bəlasından xilas edək. Tələbə, ara məsafəsindən dediniz, ara məsafəsi nə qədərdir və bu olduğumuz zalın Əvvəllər nə qədər insan qəbul edirdi, müştəri qəbul edə bilərdi, indi nə qədər qəbul edəcək? Bizim buzal əvvəl harda təxminən 80 85, 85 nəfər qəbul edə bilərdi. İndi artıq biz bunu salmışıq 35 nəfərə. 35 nəfərlikdir artıq buzal. Gördüyünüz kimi 2 metr məsafə qoyulur və 2 nəfərlik ancaq müştərilərə xidmət göstərilir. Qeyddəki Azərbaycan da koronavirusun yayılma dinamikasında müəyyən stabillik müşahidə olunduğundan Nazirlər Kabineti sərtləşdirilmiş xüsusi karantin rejimi çərçivəsindəki məhdudiyyətlərin bir qisminin yanvarın 18-dən yumşaldılmasını qərar alıb